göre verir için size o vazife vatandaşların hüquqlarını koruyasınız. Verilmiyor için o vazife size vatandaşların hüquqlarını tapdalayasınız, vatandaşlara müqavimət göstərəsiniz, istədiyiniz vaxtı hədə qorxu gələsiniz, şərləyərək həbs elətdirəsiniz. Ona görə verilmiyor o vəzifə sizə. Kanalımıza müraciət edən Göygöl rayon sakini İmran Bağırov bildirir ki, Göygöldə baş verən məmur öz başnalığı nəticəsində qardaşı Filizman Bağırov həbs olunub. O, əlavə edir ki, Göygöl rayon polis əməkdaşı olan Vüsal adlı şəxs qardaşının ona xəsarət yetirdiyini bildirərək onu həbs etdirib. Və bu zaman qardaşının şəxsi əşyaları ailəsinə təhvil verilməyib. Şikayətçi İmran Bağırov, qardaşı Filizman Bağırovun həbs olunmasına səbəb kimi rayonda baş verən özbaşınalıqları işıqlandırmasını göstərir. Ətraflı video sujeti izləyək. Göygöl rayonunun polisləri hər hansı vətəndaşa istədikləri zorakılığı törədirlər, vəzifələrindən süni istifadə edərək hər hansı öz başına, necə deyim, qanundan kənar istədikləri hərəkəti edirlər. Göygöl rayonunun rəisi, Göygöl rayonunun polisi, qaya işçisi, Vüsal adlı şəxs var. Hər hansısa vətəndaşdan nəsə bir hayf almaq, nəsə də istədikləri hərəkəti etmək üçün bu Vüsal adlı şəxsi gətirib vətəndaşın üzünə qoyurlar. Mənim qardaşım Firizman Göygöl rayonunda yəni olan özbaşınalıqları, polislərin özbaşınalıqlarını çəkərək işıqlandırırdı. Biz nə bilim polisi, biz nə bilim filan kəsi, hansısa vəzifədə də oturmuşuq. Yəni, sən bizlə bacara bilməzsən də. Yəni, hər liboy vaxtı, yəni istədiyimiz vaxt səni biz ilişdirə bilərik. Yəni, sən öz yoluna yığılmasın, yəni səni həbs elətdirərik. Bunu da elədilər. Qardaşın Firizmanın üzünə gətirdilər, o Vüsal adlı şəxsi qoydular. Qardaşın Firizmanı idarə etdiyi maşını saxlayaraq onun cərməsi olduğunu bildiribdi Vüsal adlı şəxs. Qardaşım deyə problem yoxdur. Cərmən var, aparıb ödəyərəm. Yox, sən getməlisən Ştrapnoya. Ora bura nəsə sözləri çəpləşib, orada qardaşım Firizmana əl atıbdı. Qardaşım Firizmana əl atdıqdan sonra, ondan sonra qayıdıb qardaşım Firizmanı çəkib öz üstünə yıxıbdı ki, güya ki, polisə müqavimət göstərir, güya ki, polisə əl qaldırır. Ancaq halbuki bir o, həmən Vüsal adlı şəxsi də baxın, Firizmana da baxın. Firizman o Vüsalın qılçası boydadır, belə deyirəm. Yarısı boydadır ona. Necə ona əl qaldıra bilər, necə ona... Nəsə, belə şərləyərək qaçıb özdə polisdən, balinsadan gedib xəstəxanadan kağız alıbdır. Güya ki, buna xəsarət yetirib, amma halbuki əksinə olubdur. Bu qardaşın Firizmana xəsarət yetirmişdir. Heç kim baxmadı ona, çünki hamısı öz əllərindədir bunların. Qardaşım Firizmanın telefonunda nə qədər sübutlar olubdur. Buna göstərilən müqavimətdir, ondan sonra çox şeylərdə polislərin özbaşınalıqlarını çəkmişdir. Hani bu telefonu? Telefonu niyə üzə çıxartmırlar? Niyə qaytarıb vermirlər telefonu? Bu harada görülür ki, yaxşı vətəndaşı tutduz, yaxşı eləmişsiniz, həbs elədiniz, qanunsuz. Bəs əşyaları niyə almışsınız? Onların yəni elə bir icazəsi varmı ki, vətəndaşın əşyalarını götürsünlər? Özünü də həbs elətdirib, bunun üstünə 3 dənə stasiya qoydular. Güya polisə müqavimət, ondan sonrasında karantin rejimini pozmaq, güya ki, qardaşım Firizman koronavirusuna yoluxubdu, həmən stasiyanı qoydular. Bir də bilmirəm, üçüncü hansısa stasiyanı qoydular. Qardaşım Firizman, əgər koronaya yoluxmuşdursa, bunu necə atdılar həbsə, bunu necə gördür, bəs oradakı dustaqları, bu necə yəni, virusa yoluxdurmadı mı? Yaxşı, bu deyək ki, bunda Firizmanda virus xəstəliyi olubdursa əgər, o stasiyanı qoyubdular. Bəs bunu necə göndərdilər o dustaqların yanına? Bəs o dustaqları fikirləşmədilərmi ki, bu yoluxdula bilər həmən dustaqları? Qardaşım Firizman nə qədər şöbədə rəis olubdur, müavini bilməm kimlərsə orada yığılıb işgəncələr verdilər. Kameralar, həmən vaxtın kameralarına baxılsın.
Kameralar niyə söndürülübdü həmin vaxtı? Kameraları söndürübdülər. Qardaşım Fizmanın əlini qolunu sıxışdırıblar. İşkəncə verərək, toka verərək telefonun kodunu istəyiblər ki, telefonun kodunu deyilə ver, telefonu açaq. Bu da verməyibdi. Buna işkəncə verərək bilmirəm, telefonu alıbdılar əlindən, hal hazırda həmin telefon polislərdədir. Qardaşım Fizman maşınını aparıb içəri salıblar. Qardaşım Fizman maşınında özünə şəxsi olaraq əşyalar olubdu, pul olubdu, hamısını mələmsiyiblər. Onu da sizə çatdırım ki, Göycü rayonun polisləri, məmurları, yəni qardaşım Fizmana görə çalışırlar ki, bizim ailənin yəni nə iləsə hansısa bir yolla şərliyərə ilişdirsinlər. Mənim özümü axtarışa vermişdilər, qanunsuz. Mən Rusiyada yaşayıram. Yəni, mənə axtarışa vermişdilər. Güya ki, nə bilim, borcum var, nə bilim, nəyəsə xəbər vermədən, məlumat vermədən özbaşa bir insana xəbərdarlıq eləyərlər, bir məlumat verərlər. Həmən vaxtda mən Azərbaycanda olmuşam. Mənə qanunsuz axtarışa verirdilər. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını xahiş edir. Mən buradan cənab prezidentə səslənirəm. Artıq tərzdə xahiş edirəm, yəni bu işə baxılsın. Vətəndaşların hüquqları tapdalanır, vətəndaşları alçaldırlar. Bax, vəzifədə oturan şəxslər, məmurlar, vətəndaşları yəni istədikləri bir hərəkəti eləyirlər. Xahiş edirəm cənab prezidentdən bu barədə bir tədbir görülsün.